Lətifə Əhmədova, axır ki, ürəyimi açdım, hekayə. Aça bilmirdim məhəbbətimi, aça bilmədim sənə. Başqa yerdə dil-dil ötsəm də, səni görəndə nitqim tutulurdu. Ağzımı qıfıllayırdılar sanki. Deyəcəyim sözləri büsbütün unudurdum. Səni görəndə lal olurdum. Çox istəyirdim qəlbimi sənə açsam. Neynim ki, qızlıq heysiyyatı qoymurdu. Qız görürü yaman olar. Dəfələrlə eşitmişdim ki, qız sevsə də gizlətməlidir eşqini, ürəyini. 3 il idi ki, bir müəssisədə işləyirdik. Sən mühəndis, mənsə adi fəhlə. Hər dəfə sexin qapısı açılanda gözlərim səni axtarırdı. Qulaqlarım sənin səsini uzaqdan alırdı. Kölgəndən tanıyırdım səni mən. Yanımızdan keçəndə nəzərlərimi başqa səmtə yönəldirdim. Özümdən qorxurdum. Halbuki bütün günü sənə baxsaydım yenə doymazdım. Qorxurdum ki, sənə baxsam qəlbimdən keçəni duyalar, sonra da başım sərkili olam. Aha, qız məhəbbətini gizlətməlidir. Sexdən kənarda səninlə rastlaşanda elə sevinirdim. Sevinirdim ki, burada bizi görən olmaz. Yalnız bir neçə anlığa sevinirdim. Sonra ürəyimə səsə, qıçlarım bir-birinə dolaşa-dolaşa tez keçib gedirdim. Uzaqlaşandan sonra rahat nəfəs alırdım. Öz-özümə deyirdim, kaş heç nə bilməyəydi. Doğru deyiblər, məhəbbət bir bəla şeydir, giriftar olmayan bilməz. Səni görməyəndə darıxırdım. Nəzərlərimlə səni axtarırdım. Xəyallarımda səni yaşadırdım. Görəndə isə yerə baxırdım, elə bil itirdiyimi, istədiyimi yerdə tapacaqdım. Gözdən itəndən sonra ümidlə arxaya çevrilirdim. Nə istəyirdim ki, heç olmasa bircə dəfə mən tərəfə dönsəydi, görərdi ki, necə odsuz, ocaqsız yanıram, necə şöhlələnib alovlanıram. Nə yaman şeymiş bu məhəbbət, amma sən hər şeyə biganə idin. Çox istəyirdim təşlikdə görüşək, bir-iki kəlmə danışmaq üçün. Məzuniyyətimi Bakıda keçirməyə qərar almışdım. Bir axşam yaman darıxdım. Sənirlənmək üçün dənizə tərəf axşam izdihama qoşuldum. Parkda cüt-cüt gəzənləri görəndə qeyri-ixtiyari səni xatırlayırdım. Kaş Kəmal da burada olaydı. Mən də qəribə şeylər arzulayıram ha. O harda, mən harda. Heç ikicə addım atmamışdım ki, birdən əsl möcüzə baş verdi. Səni gördüm. İnanmadım gözlərimə. Yumdum, açdım. Yox, səhv etməmişdi gözlərim. Sən idin sən. Yanında da yaşlı bir qadın, onun da yanında 3-4 yaşlı bir qız uşağı. O qədər sevindim ki, heç bilmədim nə vaxt səni səslədim. Kamal, Şəhla, həyəcanla sənə yaxınlaşdım. Sən də dayandın. Təəccüblə mənə baxdın. Yəqin ki, sən də mənim kimi bu görüşü gözləmirdin. Qadın uşaqla qabağa keçdi, heç olmasa 2-3 kəlmə səninlə danışmaq üçün özümü əl aldım, gülümsədim. Salam, deyib qorxa-qorxa ətrafa baxdım. Siz də buradasınız? Bəli, buradayam. 3 günlük əzəmiyyətə gəlmişəm. Səndən nə əcəb, dedi. Məzuniyyətə çıxmışam. Çox qəribədir. Nədir qəribə? Nə bilim, əvvəlcə demək istəmədim. Sonra çəkinə-çəkinə. Elə indicə fikirləşirdim ki, kaş sizi görəydim, dedim. Dönəndə gördüm sizi. Qəribə deyilmi? Əlbəttə, uzaq yerdə dostla, tanışla rastlaşmaq qəribə işdir. Sizi görəndə inanmadım gözlərimə. Elə mən də. Yenə danışmaq istədim. Kəş bu dəqiqələr uzanaydı. Hey, danışaydıq. Gözlərim kənarda sizi gözləyən qadına uşağa sataşdı. Elə o dəqiqədə papa gəl deyən uşaq sizi çağıranda diksindim. Sizin qızınızdır, güzlə xəbər aldım. Nə üçünsə başınızı aşağı saldınız, əvvəlcə dinmədiniz, sonra bəli qızımdır dediniz. Dilimin ucuna gələn sözləri güclə geri qaytardım. Sağ olun, gecikərsiniz. Sizdən uzaqlaşandan sonra elə bil yatmışdım, ayıldım. Deyilənlər doğruymuş, onun qızı vardır. Anasını itirmişdir 3 il qabaq. Sizi təzədən görmək üçün arxama baxdım, getmişdiniz. Düz yazırsan Şəhla, mən hər şeyə biganəyəm, hətta sənə də. Eşitməmiş olmazsan, ilk məhəbbətimin çırağı tez sönüb, xoşbəxtliyim də o çıraqla yoxa çıxıb. Mən elə gəlirdi ki, bir daha sevə bilmərəm. Bu da mənim haqqım da yoxdur. Əgər bir qıza qəlbimi açsam, düşünərəm onu aldatmış olaram. Şayət cürətə gəlib evlənsəm, İlhamənin ruhu məndən inciyər. Nə yaxşı ki, Gülnar var. Elə bil anasıdır durub. Ona baxanda hər şeyi, institut illərini, sevişdiyimiz zamanları, sonra da evlənməyimiz yadıma düşür. İlhamənin son sözləri hələ də qulağımda səslənir. Gülnarımıza layiqli ana taparsan. Kimi tapım, necə tapım, bacarmıram. Ancaq qızıma ana qayğısı lazımdır, bilirəm. Sənin kimi mən də qorxuram Şəhlam. Mənim qorxum başqa tərəfdəndir.
Birdən evləndim, qızıma yaxşı baxmadılar. Onda necə olsun? Azmı olmuşdur belə hadisələr? Gülnarı incidən olsaydı, İlhamənin vəsiyyətini unutmuş olmazdımı? Bax, buna görə də mən biganəyəm. İkinci dəfə ailə qurmaq mənim üçün ən çətin, həll olunmaz problemə dönmüşdür. Kim bilir, bəlkə mənə elə görünür. Sən çox cavansan Şəhla. Hələ həyatın acılarını dadmamısan. Elə buna görə də xoşbəxtsən. Mən heç vaxt istəməzdim sənin bu xoşbəxtliyinə mane olam. Qayğılarımla səni yoram. Öz xoş günüm üçün səni bədbəxt edə bilməzdim. Sən məsum bir qızsan, mən isə uşaq atasıyam. Mənə eləsi lazım idi ki, necə deyim ki, məni düzgün başa düşəsən. Heyf ki, ürəyimdəkiləri dilimə gətirə bilmirəm, qorxuram. İşdən sonra ancaq qızımın taleyi məni düşündürür. Onu daimi uşaq bağçasına qoymuşam. Sənin gördüyün qadın da onun müəlliməsi idi. Qızımı övladlığa qəbul edən olsa, özümü xoşbəxt sanaram. Kəmal. Şəhla çox fikirləşdi. Ələlxüsus da uşağı görəndən sonra. Gərək uşağı dindirəydim. Mən isə əksinə elədim. Düzəldim, yola getdim. Şəhla məzuniyyətini narahat, yorucu fikirlərlə başa vurdu. Çox götür-qoy etdi. Onu qorxudan fikrin üstündən qələm çəkdi. Necə yəni qız məhəbbətini gizlətməlidir? Köhnə fikirdir. Cəsarətə gəldi. Bir gecə oturub ürək sözlərini vaxtilə dilinə gətirə bilmədiyi sevirəm kəlməsini mirvari kimi dəftər vərəqinə düzdü. Kəmal yanından keçəndə xahiş edirəm bunu oxuyun dedi, dərhal da oradan uzaqlaşdı. Kəmal gedə-gedə məktub oxudu, sonra yatanda da, duranda da, gizlində də, aşkarda da oxudu. Ancaq oxuduqlarına inana bilmirdi. Səmimiyyətlə yazılmış sözlər ona elə bil ayrı şey deyirdi. Məktubun axırı belə qurtarırdı. Ürəyimi məktub vasitəsilə açdığım üçün məni bağışla. Xahiş edirəm mənim haqqımda pis fikrə düşmə. Sevəni qınamazlar. Mən hər şey bilirəm. Hər hərəkətimi də dərk edirəm. Sən yazanda ki, uşağımı qəbul edən olsa, haqlısan Kemal, bil ki, mən uşağı qəbul edirəm. Özü də lap anası kimi. Səni sevirəmsə, deməli, uşağını da sevməliyəm. Mən ona ana olmağa hazıram. Tək yanımda sən olasan, mənim əzizim. Hörmətlə, Ş.